Ve bir Azerbaycan filmi. Bəli, biz ancaq Azerbaycan filmlerine bakacağız ve ancaq Azerbaycan filmlerine. Orqalı da gözləyək dostlar. Hamı buradadır. Tam takır burada mıyız arkadaşlar? Ne təri baxarəm oğlum. Eynən, çox gözəl filmdir. Bəli, respekt Vaqif Mustafa'ya və çox gözəl filmdir. Haqqında danışılası çox şey var bu filmin. Vaqif Mustafayev hal-hazırda yaşayan qocamanlardandır. Həqiqətən Faiq, həqiqətən ki, o adamı kəlmələrlə izah eləmək olmur. Doğrudan baş açmaq olmur da. O adam elə yekə bir paradoksun başının üstündə durub ki, baş açmaq olmur. Kənan 36'ya bir yarım gigabayt internet verin. Stolva gələcək qardaşım. Orqal şey gəlsin. Şey yendir də, video keyfiyyəti yendir, elə baxdı, mən elə baxıram. Orqal gəlsin, biz bugünləri bugün bir nəfərə daha o Kənan Qafar olmalıdır da, yoxsa Kənan 36. Onu deyən gələk elə mən bilmirəm kimdir. Şəbizə də çay ver. Əla, Abbasoviç burada ol. Yaxşı paslaşacaq səndən. Əlasan, əla. Aynen, Şəbizcimi özdə ot çayı. Pürrəngi. Bəli. Hey indi bağla. 100 bit adım deyir ki, Orqal, tez gəl, darıxdıq. Aynen, biz də darıxırıq Orqal. Yığıram indi Orqal. İstəyəm indi danışa bilmirəm. Amma ki, sənin istəyirlərə bilmirəm. Mənim Angel numberim 22-22 uğur gətirsin. Çox yaşı sağ ol, əmin olun ki, gətirəcək. Aa, yox uşaqlar, sorry, səhv saldım. Nəyi? İdar gəlib, xoş gəlib. Həm də Vaqif, Vahid Mustafayev, həm də o Vahiddir, bəli. Hə, bir kletka çağır getdi, götürsün. Tamam Nazirinciyim. Tamam. Evet dostlar. Geldim, hey indi bağla, eşittim sen donatı. Hey indi bağlaydı o. Mən soruşam. Bəli, bəli. Bəli, filmə mən baxmamışam. Mən də. Görək nə fikirlər oyadır. Doğrudan baxmamısınız ki bizdə. Aa, super. Əla gündür ki onda bu gün. Çalışacağam nəsə. Konkret əla gündür bu gün sizin. Kadrlardan zaddan görə əməllim nə edib. O zaman mən danışmağa başlayıram. Danış nə istəyirsən elə. Bəli. Titrlər verilir və arxada gedən musiqi faciə musiqisidir. Hmm. Bu deməkdir ki, biz bir faciəyə hazırlaşırıq. Hələ ki, heç nə görmürük, musiqi ilə bizi o atmosferə salır. Rejissor. Spanjart. Ən sevmədiyim şriflərdir bu arada. Neçənci ilə filmini? 90'ların filmi. Dəqiq bilmirəm ilini. O şrift ələ çıxmamışdı. Dəmşalarla Abbasoviç yaza bilər. Elşən İmanov da Noğruz Məmmədov yazıblar. Bəli, ilk kadrdan gördüyünüz kimi açılış səhnəsi həmişə çox maraqlıdır. Açılıb. Bir kino hansı səhnə ilə açılır? Məncə, məncə bütün rejissorların ən yəni belə özənlə seçirlər də, yəni ki, imina kino hansı səhnəyə. İlk 90 saniyədə pilləkan var, məsəl pilləkanlı səhnə maraqlıdır. Niyə pilləkanlı bir səhnə ilə açır? Mən indi deyəcəm.
İlk 90 saniyədə ümumiyyətlə rejissor çalışmalıdır bütün ssenarinin mesajını ilk 90 saniyəyə sığdırsın. Açılış səhnəsi pilləkəndir və o deməkdir ki, çoxlu gediş-gəlişli bir yerdir. Və mən düşünürəm ki, bu çoxlu gediş-gəlişli yerlə məhz Azərbaycan coğrafiyasının İpək yolunun üstündə olduğunu göstərmək istəyib. Mən belə fikirləşirəm. Boş yerə pilləkən verməyib. Yəni də, bəli. Dəqiq. Çünki bu film bir insan haqqında deyil, bir ölkə haqqında deyil. Ölkənin portretini insanlar üstündən verir. Okay. Və bu da onu göstərir ki, bəli, çox gediş-gəlişli bir ölkəyik. Bəli, bəli, şiki-şiki dünya, bəli. Enişlər və qalxışlar. ...95. ilin filmi. Baksavet diyor, İsfayız. Bəli. Zvanoku məhz bu əli ilə basmağı, yəni... Barmağı ilə. Bu barmağı ilə basmağı. Qeyri-adi insanlar haqqı. Yəni, burada yaşayan bu insan qeyri-adi insandır. Həyatımda eytən birinci zəfə görəm elə şey. Qeyri-adi insanların yaşadığı bir coğrafiya haqqında... Baxır, bax, bununla bastı. Yəni, bu çox qeyri-adidir. Bax. Bu insanın əksini gördüyümüz anda o birisi musiqi gəldi. Bir dənə baxaq ki, Zulum has gifted 20 tire. Buydu. Nə deməkdir? 20 dənə abunə hədiyyə elədi. Muhtaşırsa. Oy da. Zulumcuğum, Zulum. Film yalan oldu. Oy bula, 20 nəfərə. Oy bula, oy bula. Muhtaşırsa. 20 nəfərə. Ult attı Zulum. Eyyub Bebo, Türkan Hüseynova, OK 93, Toğrul Bir, Kanan Qafar, Krişadakı Antena, Barış Deyin, Aydın 303, Hacı Dayı, Orxan Marcan, Anar Ağayev. Bravo, beynirsən. Orqan Mercan. Orqan. Bəli. Anar Ağayev. Eminem L. Aydın Prime 12. Ayxan Hüseyin. Bayram 420. Ali Said. Yusuf 756. Yugarito. T-Bag 031. Ya da kim qaldı ki? 20 nəfər hep vanlamızı silkələdin. 20 dəfə oxuyacaq indi bu. Ha, 20 nəfər ki bu gəlsin də Zulum üçün. Zulumcum mükəmməlsin, mükəmməl. Zulumcum ya, Zulumcum. Ana təbiətin ən sevimli övladlarından. Bütün əsrlərin övladı. Və torpağın ən yaxın dostu Zulum. Onu tanıyın. Gözlüyür ya. Biri hak ettiniz yani. Kongres Zulum karanavat eləyir. Zaravatsız kongres. 20 dəfə Sezen Aksu 20 dəfə gələcək və hər biri bizə marşı oxuyacaq da yani. Ad verir də kongres. Zuluma ürəkləri görək də bir dənə. Ürəkləri görək. Deyir, bu şeydir. Yonca evcimik yox. Yonca bizim iç nereden baksam bir Sezen Aksu değil. Aynen. Zuluma üreyler gelsin ey dostlar. Oradan çattan üreyler sen bilsen de Necatullah. Zuluma öyle gelsin ey üreyler. Bütün oyları çektim de hemen. Konkret zuluma üreyler gelsin. Ejdaha. Axırıncı sabdan sonra bir dənə Rutsnoy səsi verəcəm. Eynən, Vüqar Məmməl deyir ki, mənim də sabım o vaxtı
zulüm hediye eləmişdi. Respekt. Elçin Kupura bak, bir vagon ürək atıb. Yaxşı yanımda da o vaxtı. Zulüm Aslan Akbey. Zulüm konkret yetişdirir də. Narim işçiyim də bir kamaz ürək. Zulüm hype'dan verir dana. Hype'dan respektdən verir də. Zarafatsız. Zuluma bak. Bugün bu yatağında bu mahnı beynimde olacak. Kino qutaranda axırda Zulumun da yerə ziyarədə Vaqif Mustafayev də gördü bunları. Hər eko kömür gəldirir. Aynən, eko kömür nöqtəs. İşte bu. Azərbaycan təbiətinə bilavasitə xeyir verən, xatırlar yaxşı. Azərbaycan ekologiyasını qoruyan bir şirkətdir və onun ideya müəllifi əfsanəvi Zulum. Rutsuna gəlir ha. Kino bölündü sorun mu ya? Kinonu bölməyə gəlmiş idi. Onsa kinonu böləcəyi indi. Şey, qısok qısok eləyəcəyi kino. 3 dəqiqədir gedir bu. Dördə. Axırıncısı gəlir. Əla deyil. Rutsnoy gəlir ha. Dəyişər. Orqan, bugün dünənləri biz bir nəfərə şey söz vermişdik. Hədiyə, o çat dəmin adama. Onu eləyiblər, amma onu desən kartına depozit eləyib, amma çatmıyım. Özü də demişdi ki, gözləmək lazımdır biraz. Hələ gözləyirik. Amma göndərilib. Bəli, göndərilib. Tamam, o zaman elan edəcəyik. Bu günlərdə bir nəfərə bizim hədiyəmiz olacaq, bəli. Ha? İstəyər, Nərimin ildə olsun nəsə, yoxsa... Altaycığıma göndərək. Pizza yesin da Altay. Davay da Altaycığım pizza yesin, çeksin, koysun da Grisha'ya. Altaycığıma bir daha pizza. Bəli. Bəli. Bugünkü hediyemiz Promoy Altaycığıma gedir. Hey indi bağlar Rahimovski'ye Assassin adı verdi. Konkret lotu anlasın dayıq burada. Hə indi bağlayıb ha. Nasıl bir qalsın sen? Verilir də. Konkret. Çocuklar devam edelim mi filmə? Üçünü atım da bir dənə onda. Davay da. Dalını sürüşdürən oğlanlar. Park elədim. Bəli. Bəli, məhz bu səhnəyə qədər biz həmin o faciə mahnısını eşitdik, tragediya mahnısını. Bax, obrazı aynada görəndə, yəni ikiləşəndə o birisi üzü. Komediya mahnısı gəldi. Anay. Yəni, hər iki üzünü görəcəyik bu insanların. Tragikomediya izləyirik burada. İşte budur, rejissorluq. Uydu. Bəli. Baş qəhrəmanımız buralardan qaçaraq öz oturduğu yerə çıxır. Bunlar o deməkdir ki, bu qapı bir çərçivənin arxasındakı dünyanı göstərir. Bu alüminium folyolar isə qatmanlar. O insan bizdən çox qatmanlar o tərəfdədir. Yəni ona ərişmək üçün çətinlik çəkəcək bu tərəfdəki insanlar. Çünki bir xeyli qatman o tərəfdədir. Aşıb keçib öz içində olduğu cəmiyyəti. Və bu insan rəssamdır. Onun emalatxanasındayıq. Bu deməkdir ki, bizim baş qəhrəmanımız çox rəngarəng bir daxili dünyaya sahibdir. Gördünüz rəsimlər hər tərəfdə. Bəli, Eyfel qülləsi. O isə hara çıxdı? Eyfel qülləsinə. Əli bala. Bala. Adamı, sənə sürü bala azadlaşanı. Bax, Azərbaycanlılar qapını qaça-qaça gedib açırlar. Hə, orada. Azərbaycanlılar qapını açmağa gəzmirlər, qaçırlar. Kinonun teması o da, hə. Çox möhtəşəm, çox möhtəşəm nüansdır. Xala götürüldü ya, qaçmadı. Qaça-qaça, oyda, həyatımda heç yerə elə qaçmayıb, ha. Salam. Siz kimsiniz? Mən tərcüməçiyəm. Bəs Məlahət xanım nədədir? Dəqiqətəçiyəm. Gözlənilmədəndir, vurğuladı. Bunu məncə səndir, bunu çox möhtəşəm tapdın bugün. Ya gözlənilmədən də Azərbaycanda planlı şəkildə
Artım getmir. Gözlənilmədən Məlahət xanım dekretə çıxıb. Tərcüməçi oymuş. İndi başqasını göndəriblər. Deyir bəs Məlahət xanıma. Deyir o dekretə çıxıb. Gözlənilmədən. Gözlənilmədən. Ya Azərbaycanlılar gözlənilmədən artırlar. Heç planda olmur. Bəli. Bəli. Burada da hərəsinin fərqli qapıdan girməyi, fərqli-fərqli personajlara işarədir təbii ki. Bu tərcümə oldu. Quru yumur, susuz. Azərbaycanlılar yerə məclisdə xarici olandan basır bağlayır bir dənə şeir ki, heç ki deyir, mehrabı uzat göylərin, deyir bunu tərcümə elə də ona. Başa salanmırsan ki, yox deliş. Başa salanda da ki, yoxdur deyir, görsən Azərbaycan dili zəngindir. Səsə yaşına başına da hörmət edib deyə bilmirsən də ki. Zəhmət Labs'dan şeydir. Labdan da polnudur. Stream Labs'da baxım. Stream Labs'da da polnudur, bəli. Okay. Yo, səs əladır. Normal olmalıdır. Ən azından, bəlkə naşnika keçsəz, yəni dəqiq. Eynən, naşnika keçsəz, superdir səs. Supacan. Bir dəqiq, Elçin Qulyev şeyi götürdü, elə kontrolü. Bəli, səs polnu. Elçin Qulyev, Elçin Cooper. Ha, Elçin Qulyev nə idi o? Familiyası Qulyev. Doğrudan? Bəli. Mürtaşırsa. Səhvət başlanları komandanı. Yox, mürtaşmıram, Qulyevdir familiyası. Gördün necə tapdım? Propertiyas. Eynən Nəzrin əcdasan, bax o game temasına gələcəkdim. Gözdürdüm ki, bütün obrazlar otağa daxil olsun. Davam edirəm. Gördünüz, yenə bir dənə başqa bir qeyri-adi insan gəlir. Xala qeyri-adi idi, bu tipdi. Bu tipdi, belə bastı. Şizofrenikdi, qanlı, 5 parmağla da çaldı. Tipdi bu, tip. Daha yenə, yenə qaça-qaça gedir qapını açmağa. Hamı tələsir, ya qapı döyən də tələsir. Mütləq Elçin, bütün Azərbaycan filmlərini şərh eləyəcək burada. Mən incəsənəti çox sevirəm. Bilən bilsin, bilməyən bilməsin. Heç kim bu saat mənim qədər incəsənətin qədrini bilməyib, bilə də bilməz. Muhtəşəm. Lazım olsa incəsənət yolunda canımı da qurban verirəm. Muhtəşəm. Bax, otaqda artıq 3 nəfər olandan sonra bu tərcüməçi baxış bucağını dəyişdi. Gördün, dünyaya başqa. Onlarla eyni yerdən baxmır dünyaya. Bu daha aşağı, yəni fərqli yerdən baxır. Eyfelin altındadır qədər. O birisi isə Eyfelin üstündədir. Və bu iki insan eyni insandır. Tərcüməçi ilə o fransız. Eyni prototiplərdir. Ona görə bunlar fərqli tərəflərdən baxan yeganə obrazlardır. Lazım olsa incəsənət yolunda canımı da qurban verirəm. Odur ki... Sənət əsəri qarşısında baş əydi. Gəldi, gördün arada baş əydi. Gördünüz arada baş əydi. Va. Düz vaginanın qarşısında. Mən şərhsiz davam edirəm hələ ki. Yəni, yəqin ki, Azərbaycanlıların incə sənət dediyi şey, orada gördüyü şey budur. Yəqin ki, sənət deyəndə, məsələn, belə bir söz var axı, xüsusilə röya haqqında eşidirdi ki, mən onun şəxsiyyətinə ayrı, sənətinə ayrı hörmət eləyirəm. Bax, bu o sözün rəsmidir. Amma belə olmaz axı, söyüşsü. İndi də yolçuları bura da qandırmışam. Təzə tərcüməçimizdir. Soruşmaq ayıb olmasın, bəs Məlahət xanım hardadır? Zulm yazı vagina sənətdir də. Nasıl bir şey də? Qəşək. Məlahət xanım dekretə çıxır. Gözlənilmədən. Qorxma. Qadını tərbatan açıq qoymuş. Təzə yolçu tərcüməçidir. Məlahət xanım dekretə gedib. Gözlənilmədən. Gözlənilmədən var, sən də mesaj verdi. Yəni ki, əri tərəfdən olmaya da bilər də, gözlənilmədən və qulağın qaşıyır. Yəni, başqa biri də olur. Yəni, evli olub-olmadığı bilinmir yəni. Yes. Keşkül titrətməsi verdi də orada. Gözlənilmədən yes. Və qulağını qaşıyır. Burada bəli, ağ və qaralar da gəldiyinə görə bütün rənglər tamamlandı.
şahmat başlayacaq. Eynən. Və bu xanımın əlində niyəsə səbəbsiz benzin var bir kanistr. Bu yəqin ki bizim ölkənin o simvol, yəni ki petrol ölkəsiyik. Petrol da söhbətin içindədir. Hamı söhbətdədir. Qaynana, ana, ata, xarici bir baxış, tərcüməçi, gəlin və petrol. Yəni benzin. Nə deyil? Petrol elə petrol da neft. Bəli, neft. Neft də karoçu burdadır. Vaqif müəllim hamını kurs eləyib də temaya. Neftə kimi gətirib oynadı. Netflix-də. Mən onun başına el olmaçım ki, ayaqları ömürlü göydə basın. İşte saçan yığılı, yani hazır onu getirirlər. Bəli. Mən onun başına elə oynatçım ki, bunlar öz başını yığdı. Apa! Zəhrimar apa! Kostümün mübarək! Mokri şov! Mokri şov! Rədd olun! Məni tək buraxın! Əcəb edin! Siz rəssamın qapısının və ürəyinin açıqlığından istifadə edirsiniz. Siz buna gəlib mənə təzyiq göstərirsiniz. Əcəb edin! Aydız, gör burada nə yazılır? Gir! Sən oxu görün burada nə yazılır? Fransiya. Fransiya? Bəs biz? Bəs bu getim? Bu elə belə qalacaq? Hə? Şanzelize. Həya, mən gedirəm. Gedirəm. Elvidai həya. Özdəxib işsiz gedirəm. Mən başqa həyatı gedirəm. Elvidai həya. Bəli Şabiz, bu bütün personajlar bir ölkənin portretidir, yəni bir bədəndir. Hamısı birlikdə, o neftlə birlikdə Azərbaycanı təmsil edirlər. Qırmızı çatmıyor bir dənə. Ged ata, ged. Qırmızı neftdir də. Səsin bayıl türbəsin, mən gəlsin ata. Bu nə zarafatdır da, dəyişətdir də. Sürreal. Çox sürreal gedir. Bu mən ən çox, burada ən çox xoşuma gələn şey bu baş rol obrazın çoxlu qatmanların o tərəfində olmağıdır. Yəni ona reflektor qoymağı belə belə təsəvvür edir. Reflektor çünki nəsə orada güzgü söhbəti var da. Reflektor güzgünlə demək olar ki, eyni şeydir. Yəni reflekt eləyir, əksini göstərir. Nəsə əks. Çünki reflektorun da bir tərəfi gümüşdür, o bir tərəfi qızıldır. Nəsə bir duallıq. Hər temada duallıq. Reallığı görür, hər kəs özünü görür və istəmir özünü görmək olamayı. Düz deyirsən, özünün o tərəfini görmək istəmir. Və bizim o obraza erişməyimiz çox namümkündür, çünki dəhşət çox qatman var. Nə qədər ərim qana bulanmayıb, sən get oğlumu başa sal. Sən də get işinlə məşğul ol. İşinlə. Tərcüməçinin işinə hörmət qoyan olmadı. Yatdı hə o, Azərbaycanda bekar qalan kimi yatır. Bəli, Eyfel qülləsində oturub Fransız. Və bu filmdə iki nəfərin baxış bucağı çox vaxt fərqli olur. Bir Fransızın baxış bucağı, bir də tərcüməçinin. Əli bala! Əli bala! Bala! Monti, Montis! Tüyü Azərbaycanı. Özü də zırından tərcümə oldu. Krişədadılar. O qədər Fransız Krişədadı konkret. Fransız Krişəyə baxır, qoymurlar. Yuxu tutur da. Bəkər qalay kimi yuxu tutur. Özü də şeyin arasında, iki qapın arasında. İki daşın arasında diri yatdı. Götürüb onu çəkib də. İki daşın arasında yatdı. Bu Vaqif həqiqi dahidir də. Va, iki daşın arasında yatıb bu. Aha, indi öz reallıqlarını. Bəli.
Bu mahnı bizi tezden öz reallığımıza qaytardı. Tezden kim olduğumuz yadımıza düşür və oyanırıq. Atam rəhmətli deyək bizi ərə verəndə birinci erkeğin sifətinə sifət insanda ən böyük xüsusiyyətlərdən atamın sifəti illim yanında onun partiyetine baxmaqdan doymam ki oy heç görə layiq sifət deyildi. Rəhmətli gülər üzlə. Çıxdı Nərdəkanda eyvana, baxdı dənizə və dedi. Krasnovodskudan havalar yaman dəyişir. Sonra biraz rəqs edərdi. Və yıxılıb öldü. Çox sürreal gedirik. Çox, cümlələr də çox. Deyir ki, sifəti görə yaraşmırdı. Yəni ki, ölümə yaraşmayan sifət var. Balaca idi. Bu səhnələr qaralır, sonra təzdən rənglənir. Flashback kimi görürüm. Huzurlamanı başa salın ki, bunun adı Ərbaladır. Ekut Tutapeyl Alibala. Anası zərlidir. Bəli, yenə baxış bucağı fərqlidir bunun, çünki baş rolu təmsil eləyən obraz budur. Neft də buradadır və bütün gəlin, qaynata, ana, qaynana hamısı səhnədədir. Ateşçi Albert Çoğlar mən də onun başına kül olmuş qaynatası ağmalıyam. Sekon maloğu botaya. Bunu tərcümə elə malası öncəyə olar. Artıq gecdir. Gör nə günə qalmışam ki, öz doğma oğlumla tərcüməçi vasitəsi ilə danışıram. Canı suyu, bana azaklaşana! Rədd olun burada, mən Azərbaycanlı deyiləm. Canım sağ olsun. Az bu nə işidir şu gözünün içinə? Deməli, o gedir. Üzüyü də qaytarır. Rüsva yoldurmaz hazırda. Nişan üzüyü qaytarılmış bir qızın atası olmaqdansa, ölmək daha yaxşı. Ölmək üçün də vətən yaxşıdır. Donbeyr şu azilə batırıyım. Ancaq ölmək üçün. Qəşəng. Orada güya dramatik səhnə elədi. İşıq düşür götürdü, kölgə saldı. Orada dramatik sözünü dedi. Çox işıq, çox, yəni ki, səhnə işıqlı idi onun dramatik sözünə görə. Dəyişətsən. Yəni ki, sifətimi bağlayı. Aktyor dilində onu dedi ki, çox işıq var, biraz qaranlıqlaşdırı bir dənə, qara bir dənə söz deyəcəm indi. Nişan üzüyü qaytarılmış bir qızın atası olmaqdansa, ölmək daha yaxşıdır. Ölmək üçün də vətən yaxşıdır. Bütün yazılmayan o qanunlar var, ha, yazılmayan hamısı. Nişan üzüyü qaytarılmış bir qızın atası olma, sonra ölmək üçün vətən yaxşıdır. Yəni, niyə heç bir əsası yox da məntiqəsidir? Niyə ölüm ayağında çıxıb gəlirsən, samolyota bilet arsan, gəlirsən, Azərbaycanda ölməlisən, belə bir şey yoxdur da. Romantik. Sən öz var da yaxşı hissəyirsən, sən vətən anlayışı olmanın. Eynən. Əsassız romantika. Hə, bütün hamısı da nişan üzüyü. O da deyir ki, elə ancaq ölmək üçün. Hə, elə ancaq ölmək üçün. Vazilə patlayın. Modelik sallar. Ancaq ölmək üçün. Sağ ol. Sağ ol. Sağ ol. Kəndi halinizdə qirayət etmək məğul deyildirmi? Sağ ol. Qaçdılar. Qaçdılar. Yine kaçtılar. Işığı da zırrayıb da. Oran cennetdir. Heaven. Bayağıdan aslında bütün söyləşir partlayır. Qəsdən yəqin ki partladı. Aura effekti verir. Bayaq Yaşarın yaxın planında böyle göy aura var. Bir başında. Of, bunun yeri hazır bir yer. Mən evlənməyəm yoxsa sən evlənirsən. Beyninde gurube çoktan bu ölümü. Atası oynuyor. Bak. Cümleye bak değil hala. Her akşam seni yatsı dokutturmasam ata. Anam yukuma git.
Atama yansın okutturmasam. Allah'ım yuxuma gir. Aa, so geçer. Papağı da attı. Geçer. Baş qatdı. Geçer. Çünkü orada bir cümle işlətmiş de. Nişanın qaytaran kızın atası olmaqdan sazad. Geçer. Ejda zal təmşalar. Atası oynuyor. Tamam, seçin öyle Vagif. Beli öldü. Atası beli öldü. Deyir atamın son hareketi hiç vaxt yadımdan çıkmayacak. Öləndə. Vagif'in çox filmlərində ölən insanların son hareketi bu olur. Karikatura. Bəli, bəli Cəmil. Cəmil, sən burada görməkdən də ayrıca şadıq. Deyir Space TV'nin özü bu filmi oxşur. Kanal kimi bəli, Space ümumiyyətlə... Vagif'in bütün filmlerinin cəmidir. Onsuz da Space kanalla güzgü tuturdu o milleti, yani özünü görsün millet. O metal şeylediği şey odur ki, Azerbaycan milleti özünü görsün. Yani. Dayfana eləməyi de kanalı sırf o yönden. Yoksa... Bak yine kaçtı kapını açtı. Bir de birinci cümləyə bak. Saz da mənim bağışlasın. Personaj da mı? Aaaa! Eşek dal ayağı, kabak ayağı. Olmasın bize yağı. Düşmen de yağı. Bir de gel. Başka kapıdan yağı. Oradan girmir Esfa. O hiç oradan girmir. Süryalığını koruyor. Çok sağ olun. Xeyl işte. Bu adam kim apar? Her şair gelir. Xariciler gelip ha toy çalırlar yine. Hem ben boyun geldi çaldılar. Bak gördün, bu yine eğildi. Fərqli bakış bıçağıdır. O da yukarıdan. Ayso, xariciler gələndə bəli. Sazdan da deyir, üzür istəyir. Bəli, elçin, saz da gəldi. Neft var idi, saz da gəldi. Neft saz ölkəsi, nə yazılır? Bizim milletimiz, böyük milleti. Nələr deyir, Allah. Suafiyyə. Suafiyen. Bizim milletimiz, böyük milleti. Suafiyen de tanasyon. Birinci Azerbaycan diline tercüme edemem lazım da. Vügarlı ol yine. Ya ya biraz alırım bir tercüme. Söğüş söğüş. Yaşı buraya görün. Şahin siz de geçin içeri kapı aslında yaşı değil. Geçin içeri. Bu çok geçen şeydi. Yani ki bu Fransızın daxili dünyasının rəngarəngliyini göstermek için onu rəssam eləmək çox. Yani ki cəmiyyətdən fərqli insanı. Arxa fon background var. Bura müəyyən daş dövrünü xatırlar. Dədə Qorqutdan zaddan şey elədiyində oturduğu background var. Konkret Dədə Qorqut dövrünü xatırladı. Hmm, çok geçen. Çok geçen, bəli. Oradan düz deyir. Azərbaycanlılarla çox çox maraqlı stat verdi demiş Allah. Azərbaycanlıları bu dərəcə məzlənib xalqdan linç yemək dahilidir. Adam necə? Vaqif ona görə başa düşülmüyor. Vaqif başa düşülsə, Vaqifin bu ölkədə yeməyə bir tikə çörəyi olmaz. Vaqif yani başa düşülmədi. Yəni ki bu əslində bizim ayıbımızdır. Demiş Allah, çox bomba deyirsən. Bəli. Çox ayıbımızdır ki biz bunu tuta bilməmişik. Ya yani mən özümü fərqləndirmək istəmirəm də ki özgələşdirmək bizdik deyil də ki biz tutduq, başqaları tutdu. Biz tutduq, başqaları tutmadı. Bu özgələşdirməkdir. Adam yəni David Lynch-dir. Nənənin evində gəvə var. Gəvənin üstündə dəvə var. Əlif paradan. Gəvənin belində təpə var. Ay, Əlif paradan. Gəvənin üstündə nəvə var. Gəvənin yumundan toxunur gəvələr. Gəvələr üstündə dayanır. Gəvələr. Dəvələr belində oynayır bəs kimlər. Allah, bu neyinə dalar. Circulation. Salarkadan verir, silsin bir dənə sazıyı o. Bağbanın dərsi. Göz oxşayan hər ağaç torpağına bağlanır. Köklərin cəfasıyla boy atır, budaqlanır. Əyri olsun, düz olsun, kök əlsəyə çatdırır budaqların hamısını. Siləsi artıq düşən budaq yana tamsınır. Sağ ol. Tamam. Bu da yandı.
Tercümesi de yandı başlama. Tercümesi restart verdi gözlüyür. Telefonla oynuyorum. Fransız Astra. Uf. Mes onu onun arkasından göstermeyi çok geçerdi. Bu verilişten sonra diye sen vakife asacaklar. Doğru. Tercümesiye vurdular. Vurdu. Açkı kışları kırılır ya. Açkı belediye. O nasıl tersiyle daha diyorsan Fransız'a. Geçe deyir saza kulağı asıp sigaret yandırmak ve yaşarın bəh demeyi esil Azerbaycanlı hareketleridir. Geçe çünkü tercümeçi de ağladı. Fransız sigaret yandırdı. Demek ikisine de təsir edir saz. Bəli. Yeni adlar saz nitobi. Ocaq sönür. Bəli. Zulüm deyir Fransızın içindeki Azerbaycanlı yavaş yavaş çıkar. Bəli. Ona tercümeçi bunların gülünü ağlayır. Doğmalardan korkunç yadlar töreyir. Koyma arka, vədəsində bil dərdi. Bu dayday atığı mənə de elə hissər verir ki, mən daydaya həm aşıq oluram bu dəqiqə, o dediyi yani, o rahatlığa, həm də ki yani, zəhləm gedir daydaydan, amma mənə çox belə qarışıq hissər yaşadır. Yani bir tərəfim... İki ayır deyə daydaya. Daydayın başı yoxdur, cənnətdədir başı. Koyma arka, vədəsində bil dərdi. Sesler göydən gəlir. Eşidirsən ay heyvan. Əli bala, al da məni Əli bala. Əli bala, etmiz avek boğa. Seçkilərdən qabaq, al da məni Əli bala. Avaldez eleksiyon. 95-ci ildə seçkilər keçiriləcək, orada vurub. Seçkilərdən qabaq, al da məni Əli bala. Üzünü kırdır. He. Vaxtı yoxdur axı, məşğuldur. Deyir, vaxtım yoxdur. Başı üzü qarışıq. He, başı qarışıqdır. Neydi bu da o səhliyə? Üzünü qırxa qırxa doğrudan da ki, məşğulam deməyin ən ideal variantı. Mən sizinlə vaxtım olanda evlənəcəm. Ben maşınka istifadə edeyim ve Fransız onu istifadə edeyim. Bizde hele lez var. Konkret absurdun dibi. Ha, özde o maşınka istifadə edeyim. Doğrudan bu sahne o anda hele yok idi. O gelip egzorsist kimi şey, kimseye xeyber yazdı orada. Gəlib cin çıxartmaq, nə biləyim, şeyinə zadına. Konkret gəlib cin çıxartmaq. Həm də o şeyə oxşuyur da, o rituala oxşuyur da, gətirirlər. Hə. Pis bir şey baş verirlər, mələ yığışıb gəliblər. Bu Bibliyadan oxuyacağına, oturur şeydədə qorxasın. Prosta yəni ki, şey, sən de egzorsist söhbəti eləsəydi, biraz bizim millətin intelektini, bizim millət doğrudan da o qədər şey deyil. Onu yavaşa düşürmüyor. Biz, hə, ola bilər. Amma biz həm də molla pərəst deyilik. Də biz çox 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 da meyl eləmirik o temalara. Gəlin ona görə əlini elə qaldırır ki, şa biz uşaqdır gəlin. Bayaqlarda belə deyə mən o vaxtı nəsə babası haqqında danışanda belə uşaq əlini qaldırır ki, uşaqdır. Tutmayıb temanı. Elə bilir ki, bu evlənməsə so, bu həyatı qutardı.
Bunun başlığında Fransız manası gelir. Bu Fransız kalıp da bütün temalara. He. Ona göre Fransızdır. Geçen, geçen. Eyfel'de de. Eyfel'den Eyfel'e keçid elədi. Burada da ışığı qabardıb, qəşəng, cənnət kimi göstərir. Qarşı çöl həyatı cənnət kimi göstərir, insanlar içinə qapanıb. Bu sənə hər dəfə gülürəm də bilə. Dəli qaçır. Əcə bildiyin qaçırdıb da, yəni ki qaç. Mən çox üzr istəyirəm. Sizə bəri başdan deyim ki, eşşəyin dal ayağıdır. Eşşəyin dal ayağı. Bəli. Va, bəli, bəli. İndi özünüz. Bu şeydir, necəsiniz da? Solda o da. Mikrofon gətirəm. Nə tərsiniz də, o gəldi. Yox, ağa Səlim gələcəklər. Gözümə işıq düşür. Ana, özü adam çıxma. Bu səfər əmrəmsə bunlardan hansısa deputat olmalıdır. Dəmşalaq. Millət vəkili gəlir. Hər yerə gedəndə. Hə, millət vəkili, bəli. Bu həqiqətən də deyəsən millət vəkili gəlir. Hər yerə gedəndə. Onu dəli tutdu. Nə sən ya ki ciddi söhbət eləmək istəyəndə işığın qabağını bağlayır. Bla. Onu da mən əminəm ki, o yekə işıqları zırrayıb, onu da orada tapıb, setdə tapıb ki, belə eləyəcəyik. Dark humordur biraz. Biraz yox, çox dark humordur. Buyur. İndi background biraz sağa getdi və background boşdur da. Yəni, boş vədlər verəcək, yəqin ki. Mən baxmamışam. Şəkil yoxdur, bəli. Əcda sən orada, əcda. Konkret, bəli. Background boş olmağı boş vədlər verəcək, bəli. Eyni otağı daha pis millət, keçir. Millət vəkili deməyi də təsadüfü deyildi. Yəni ki, sazmen pis deyildi əslində ona baxanda. Sazmen daha dərindən girdi, orada arxada motivlər var idi. Bu da Eyfel qülləsidir, konkret Eyfelin altında yığışıblar. Yəni, tema budur, bu dəmirlərin hər daimsiz. Oyda, oyda, bir dənə o rozetkanı bir dənə hiss eləyə bizim kuxnada eləydi. Oy, bla. Of. Of, ləzzət elədi. Of, sevdim onu. Of. Sarı yumuşak böyle yetişen yanlarda böyle yük yumuşak. Ona bak. Üzür istedim. Eşeğin dal ayağıdır. Tramvay mikrofonu razetka birinci seferdir. Birinci sefer bir şey görüyorum. Nəhayət öz dilimiz var sözünü fransızca deyirlər qardaşlar. Bizim battı. Nə sübday? Nə sübday? Söyüşdür. Nə sübday? Siyasətdən də aşağı söylərlər. Qəşəng, qəşəng. Talaq matəbli. Talaq fransız, səmalan matəbli. Fransız dilim mənim ana dilimdir. Mənim ixtiyarım var bütün səhvlərinizi üzünüzə çıxmağa. Çünki məni siz seçmisiniz. Sevim ki, mavə elü. Jönümüz zəfəyəli. Mən sizi seçməmişəm. Ha, sən seçməmişsən, biz seçmişik. Ağam alı, seçki günü biz burada deyildik. Toyda idik, masazırda. Onun dəxli yoxdur. Millət seçir və salam. Yok, bu tersi söhbet olmadı. Vatandaş, şunluğunu salma. Ne şunluğunu? Dedim sana şunluğunu salma, etmeme rağmen hayat emmen lazım. Tersi söhbet olmadı. Aşıkta istiyor, dedim ki sana şunluğunu salma. Ne şunluğunu salma? Tersi söhbet olmadı. Ben daha düşür, siyasetten de aşağıda. Eynen, ecdasan. Ecdasan. Gürlər bas hazıra, dəxilsiz siyasetten de. Yani de siyasetçini getirdiler, bu Fransız'a karşı olan insanlar da. Buna dedi ki, sən öcə belə konkret
Vurursan şey ya. Konkret altını vurursan. Dur bas bayrağı burada. Konkret Milli Meclis. Ay sağ ol. Çıkış ki dünya. Belli. Milli Meclis. Deyir ki bu təmiz söhbət olmaz. O sustura bilər. Xarici BMT gəldi susturdu. Bir kəlmə ilə. Bu sözləri görə bir maç edin. Bu da sandığın instansiya və tüfəqən bizu. Həmişə xaricdən gözləmişik də şey, siyasi temalarda. Ay bilə. Ay bilə. Ay bilə. Bunlar ümid yeri. Görsən ümid yeri şeydir. Avropalı yani qərb. Hə, tər, tərsinə görüşdülər. Bunlar görüşməyənə var. Spider-Man 2 səhnəsində oldu. Tərs öpüşür. Bu danışır. Siyasətçi soxmur içinə. Bu danışır. Mikrofon tapı baxı siyasətçi. Hürməlidir. Gəlin də yanır. Onlar aldı məni və hər yerdə üçün yalvarır, görsən? Azərbaycan reallı. Onlar aldı məni. Nitkiyi kəsərəm, topdan çıxarırlar. Qəşəng, slow motion-da verməyi bunun çox qəşəng. Bəli. Yəni çox. Ki, kütləyə xitab eləmədinsə sən, yəni nə qədər istəsən danışda. Mikrofon yəni kütlə üçündür də. Bu işlərin axırı necə olacaq? Sizə komanda sabah tebliği. Necə olacaq? Komon. Yaxşı olacaq, hə? Tüz oqa bilin. Daşa düşən daşa dönsün. Bu basa bassa da zərrigər patnikaya getdi. Bəs indi biz neyiniyik? Bu kimlinin arasında? Vaqif özüdür. Kimlərin arasında? Kinonun. Yani biri qızıdır. Kinonun seçənlərə də var. Biri qızıdır, biri də həyat yoldaşı. Kinonun seçənlərə sual verir. Hə. Ha, o birisi də şeyin oğlanın anasıdır. Zərnigar da oğla, qaçan oğlan anasıdır. Sarı da. Hə, hə, hə. Uydu, aktyor televizorda film kuruya baxır. Hə, hə, hə. Hə. Uydu, bunun əcda səhnədir. Çox, çox. Bəs indi biz neyini? Çox, bax, bu qatmanlar qədər dərindir, bax, Vaqif özü. Özüdür. Olga buydumuşlar. Doğrudan nə malı? Ayaxan da, bu, oxşuyur. Arifin arxasındakinə var nə? Açıqlıya var nə? Burada Gürcak diyordu şeydə, Merzavec'dəki başrol. Yaramaz'daki başrol. Ruslar geldi. Şal geldi. Oynuyorum. Sevinirim. Ejdasa, ejda. Koşuyoruz. Yaşay. Kırmızıdır bu. Seherden sıkıram kırmızını. Bu da mənə kimi dəyişir də kostümlər. Bu da atasının getdiyi yoldan gedir, hə? Tutduğu vəzifəsindən asılı oldu ya. Mütləq yanında benzin gəzdirməlidir ki. Parfaktı. İstənilən vaxt yüksək ibey yarar və millət uğrunda həyatına qəsd edə bilsin. Hər bir qadın bu vəzifəsindən asılı olmayaraq qadınlar özünün qurban verməlidir. İstənilən vaxt yüksək ibey yarar və millət uğrunda həyatına qəsd edə bilsin. Hər bir qadın yanında benzin gəzdirməlidir. Əli bala! Yandıracaməsin! Bəli, bəli. Rənglər daha da faciəvi oldu. Sarıdan qırmızıya. Əli bala, yandıracaq əsmi. Fransiya əvvəl evlərim, sonra gedeyim də. Fransiya əvvəl evlərim, sonra gedeyim də. Yandıracaq. Spiçka verin. Spiçka verin də. Spiçka verin. Məndə də yoktur. Yoktur. Spiçka verin. Bu xarabada spiçka yoxdur deyə. Spiçka verin, mən yandırım özümü. Yandırım özümü. Özümü heç kim yox. Yox, yox.
Ahır yandıracak özürüm. Neyin etsin dayı? Sen çıka verin değil mi? Salam ben hekim. Salam, hemşe siz gelesiniz. Barışınız işi öz olma ha. Götürmemişim. Götürmem sana ha. Eşeğin dal ayağıdır. Buyurun. Özünüzü yürüştürün, sıkıya atın gelin. Spiçke verin değil mi? Kardeşim sen spiçke verin. Spiçke verin değil mi? Doğru. Kardeşim sen spiçke verin değil mi? Kardeşim sen. Dilensin. Dilensin göster. Sağalmış sana ha maşallah. Çok sağ ol. Dilensin de gösterdi. Sizlerin spiçke verin kardeşim sen. Ne olur spiçke verin. Eli nasip beni. Bir de ben bu damından. Yok. Özün atamlı değil. Buna değil de hiç sakalımı san. Hemen bu muhalece edeyim. Damlar özünü atan yoldaşı mıydı? Ama pesli... Kanka tamısı kaçtadır. Pesli damlanmak ya. İsminiydi. Moja yakışımın burada razga var var parus diye. Ya Rus kol korcu. Rus yazısı ne ya? Sen ha. Ha. Sen ha. Bizim evde söğüş de öz dilimizde olmalı. Ay bla bla cümle gördüğüm bizim evde söğüşle öz dilimiz o. Ben şoklardan şok beğenirim. Bu tür millet yani ki dolmağın başkası olmalarını kabul edememeye çok normal. Buna baktan sen avluğa gelin. Bir kan tuvaletin siyoncusa. Tepiyorum mu onun pa? Sence denen canım. Ses onunla. Kakakta insan ki jenese pa. Özümü ve bunları tanıyanlar. Fikir verin. Ben hiç bilmiyorum bunlar kimdir. Onun atanası kimdir? Anası bu değil. Atası da ateşçiye bakın. Oğlum bir daha bir şey çağırayım. Ve sağ olun. No. Söz söy. Ana bir daha düşe çağır. Söz dedim bir daha düşe çağır. Düşe çağır. Bir daha düşe çağır. Sözüm var. Bir daha düğün açısın aşağıda. Aşağıda düşseydik derdiniz neydi? Yukularını ne görürdü? Bilmiyorum vallahi yukularım danışmış. Ara bir daha düş aşağıya. Düştüm ben size aşağıya. Psikologum abi de. Ha düştüm lan. Ara bir daha düğün açısın aşağıya. Sözüm var. Üstünde bir daha kalıp düşsün aşağıya. Ara düş aşağıya. Pes ol. Aa, köşe Kenan zor bir den söhbet. Paltar kırmızıydı. Dir tezden sarı giyin. Ha yakin ki benzin tökenden sonra paltar sulandı. Yani devamlılıkta tutur. Mantık şey yoktu. Mantıkla düzdü. Aynen, aynen. Bab Cahizade çok bomba. Bir nerdivan var. Ora çıkmağın yolu da var ama çıkmır etcez. Bir tane kız çıktı, iki tane attım. Sonra kayıttı dalar. Çünkü oraya çıkmak istemir. Bu hem de... Ejdasan. Ejdasız uşaqlar. Hem de bir sənlə səhnədir. Bu, çok maraqlı. Bu davalar elə olur da. Bıraxın bir də. Düşəşə. Gəbir. Maraqlı. Masazırdı. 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 Cəkin qohumudur. Qonşusudur. Nəzrin. Nəzrin əşkişki dünyanın. Bu bir yerə görə var. Bıqa bak da Mercedes dursun. Dediğin ona düşsün aşağı. Tür ölkenin psikologu da agresördü. Bıq Rolls Royce. Ara düştüm ben sana. Bıq Rolls Royce'un kabağı da Ablitsov kadın. Ara düş. Ara düş. Ara düş. İşte yola vurdu ha başını. Bunun da lan. Ara dinle bir şey sana da sen düş. Sen kim sana lan? Tercüme çiğ. Kim bir tercüme edeceğim? Siz var lan, onu size. Ara burada Fransız var. No, s**t. Ara masasında Fransız var. Ere çıkır ki var. Onda, ben de Taysan'ım. Eleme. Onda sen Allah eleme. Ben de Taysan'ım. Sen Allah eleme. Yazıl da eleme. Onda ben Taysan'ım. Amerika'dan masasına geldim. Söndü. Masasına geldim. Azerbaycanlı psikiyatri yani bir yere kadar. Sen de olar kimi delirin sen de. Altıncı palata da bura. Hekim geldi deli oldu. Kangre de altıncı palataya gönderme eliyip. Bula neyine de ola. Hekim de geldi oldu deli.
Honda mentalsin abi. Şimdi psikiyatr məğlubiyyəti qəbullənməkdə çətinlik çəkir bu dəqiqə. Aparlar, çəkdən. Boynan indi. Hə, çəkdən oldu. Yavaş, yavaş. Səkizinci çakrası açıldı, İsmail yazır. Olimpiyatlarda həqiqətən ya ki çox sürreal mələdi be, müəllim dəyişəd mələdi. Çox hemen pozda dayam ya, danışa bilmirəm. Hə, Vaqifin Kalan filmində oynayıbdı. Çox maraqlıdır. Azərbaycan bayrağı yoxdur filmdə. Fransız bayrağı var. Napolyon çıxdı. Napolyon. Napolyon prey. Chose au bon point. Ha, Fransa'nın her iki yüzünü gösterdi de bize. Birinci şey, Eyfel Güllesi etrafındaki o güzel fontanlar da gösterdi. Sonra o biri dövlət yüzünü gösterdi. Yani ki atın üstünde silahlar. Ne kadar güçlü olduğunu gösterdi mende. Bəli, yani, bəli. Qaqa da o kadar güçlü yani. Başı kaçıb da güçlü kaçıb. Hmm, düz deyirsən. Yani orduyla kaçıb yani. Ben burada yani poza da yani prosta yani ki bayağı benim diyecek sözüm yoktu bu şuna yani. Onunla böyle elim başım elimde kalmışam. Bu zelim diyor. Aleyküm selam. Normal Alebu. C'est votre nom, je suis très compagne de contracter dans la Bajani entre tous. Səfir geldi axırda. C'est très rare. Bunun adı nedir? Bu tanış şehir. Commande de l'Allemand français, je me plaisir de vous inviter à Paris de Gaulle. Merci. Le peuple français. Yani ki biz bize Fransız titulu verseler böyle background'daki mahnı oldu. Ay na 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 na. Şalaha. Je suis très cher. Merci bien. Je suis très cher. Baş sevindiler. İstəmirdilər də Fransıza, sevindilər. Nipanet Nereski hamısı sevindi. Bizə dəfələrlə eləyir bu səhnə. Gönlüsü də verir. Tuş verir, qutazdırır da. Deyir yazıb ki, bu kişi indi nazirdir. Baş nazir, müxtaşız ha, indiki baş nazir. Əli Novruz oğludur, odur. Əli Novruz, mən də onu oxşatdım. Aa, hə, yazıblar ki, baş nazir. Mən də tanıdım bunu. Əli Novruz oğludur, nədə olmalıdır. Niyə talış yox? Bu mahnı çox kaloritli mahnıdır deyə. Folklorun, bu mahnını eşidəndə sənin ağlına folklor gəlir deyə məncə onu seçib. Talış teması deyil bu. Novruz Bənmədov yazdılar. Məncə. İndikindən qabaqçı baş nazir. Əli Novruzov olar. Novruz oldu fəmləsi. Novruz Bənmədov. Novruz Bənmədov, yes. Yenə də toy, vəzsi toydur, hər vəziyyətdə. Hə. Kesinlikle Allah'sında baxırdıq, o toy gibi, müharibə var. Vəzsi yani, kalmadıq bundan. Hər şeyi skip elədik. Və ona görə Space kanalı indik budur yani. Məllimin demək istədiyi həmişə bu olur. Yaşar baba necə mələdir hələ. Ağlayır. Ama ağlayır. Toyda ağlayan da var, oynayan da var. Tercümesi de şey değil ama alkışla koşulur. Sıfatını çöndürüp bakmıyor ama katkıda bulunur alkış. Bizim evde sevinmeyi medeniyeti bu da yok. Sevinen de ağlamazsan. Uydu. Ooo, vallan değişti bili. Burada çok geçen bir yani zor söhbət var. Ha, ilk dəfədir Bakının çölünə çıxırıq ha və Zorgin gözlərindən qəşəng burada uyarlayacaqlar fransız mahnısını Azərbaycan sözləri ilə uyarlayacaqlar çox möhtəşəm bir şey anlı. Joda sen. Yəqin ki Bakının çölünə gətirir. Toy Mərsiyə.
Ha, bu da oynayarak öldü. Aysa Toy Mersi ya. Azerbaycan bundan ibaret. Bəli. Yani. Bu da atası kimi oynadı öldü. Onda mən Tyson. Hop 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 hop. On şurva. Getdi, kaldırdı. Bu arvada zor verir. Heç bir nə ətliyə qarışır, nə də sütliyə. Yəni ki, çox belə neutral qalır. Piyadı, yox. Deyir də mən idim özümə atanım. Hə. Mən kontribut eləyirəm. Deyir özü atan kimi deyir mən. Sevini. Bu tane marka aldı o. Səhvi də düzəltdi. Kopya verir. O öz vanlasında da onu deyə bilməz. Yaxşı da ama verib fikir verdin, kırmızı platyanı orada arkada vermişdi, yani ki soyunulub, çıxardılıb, yani ki o səhvi düzeltdi orada. Bu da haray salandı. Yo, zaten üstünə benzin tökmüşdü, axı səhv deyil, məntiq olaraq sulu paldarı dəyişə bilərsən. Göstərmir də burası dəyişməyini. Risk elə keçməyi davamlıq səhv kimi görünür. Məncə eyni gündə çəkiblərdi, o səhnən əvvəl çəkilmişdi. Əminəm ki, o orada nəsə eləmək istəməyib, o səhv olub. Sonradan burası bir səhnənin səkəndə qoyub tutmadım ona. Deyir temanı, toy sonra yas oldu. Bəli, bəli, birinci toy oldu, oynaya oynaya öldü, yas oldu. Bəli. Azərbaycan bütün reallıqları var da, yavaş yavaş göstərirəm. Və yəni yas düşəndə biri telefondan arası zəmir, xəbər salan da o zəmir və telefon zadı şey eləmək var da, bir işləmir, işlədiyi gün yox, olmuyor onun. Bu telefon işləyən günü görsək, görməzdik. Alo? Здравствуйте. Скорую помощь? А, я вас очень прошу. Здесь умер человек. Нет, нет, он сам умер. Не, не убили, сам умер, сам. Здорово, блин. Да, я дорогой, ты гений, да? Там и запарная, забывая, да. Maraqlıdır oradakı heykəl, büst var idi orada bir dənə. Bizə aidiyyət olmayan bir dənə büst idi. Joda Sen. Dəli vallandı Joda Sen. Burada zor bir dənə verse deyəcək Joda Sen üstünə. Ha, Azərbaycanca. Bayağı iyi. Ne inirsen ama. Ve bu xalqın kreativitisi. Həmişə kimdənsə götürüb şey eləmək. Və özü də vəsindir ki, mənim axılarımı oxuyurlar. Rahlıyır hələ. O bir tərəfdə oynayır o işi. Fransız aşağı düşdü, valnan dəyişdi. Daydanız geyimi də Fransız. Deyirəm, bax o şey heykələ bax bir dənə. Əlaqəsi yoxdur, hə. Ona da qarşıdır. Asiyalı bir şey yoxdur. Qarşıdır yəni, həm beyin olaraq. Amma geyimi, bəli, qərb geyimidir, düz deyirsən. Yəni tam hər şey olaraq qəbul eləmir, bəzi şeylərini qəbul eləyir. Ha, gəldilər. Ağaxandı da, deyirəm də. Dədə Qorqud'dur, hə? Bunu Dədə Qorqud eləyib. Dədə Qorqud, Dədə Qorqud'la görəncə mürtləşəcək indi. Gəldi. Azərbaycanlar Dədə Qorqud aparır o biri dünyaya. Sən ne istəyirsən? Ne istəyirsən? Rəhdi ikiz. Sən kimsən ama? Dədə Qorqud. Yo, Ağxan deyil. Heç sən görkəmdə Dədə Qorqud olar. Dədə Qorqud görsən mi, hə? Görmədən çizimlər. Sən o qələm kesib Perpetuğun əlində o söhbətdir. Məsəl üçün niyə o şey var ki, məsəl Dədə Qorqudun şəklini çəkmək olar, amma Məhəmməd Peyğəmbərin olmaz. Onun sima olaraq nəsə. O deyib. Bu da o deyib. Ki sən görmüsən. Mənimsən mənim. Hankı Dədə Qorqud? Hankı? O mu? Omo, omo! Bir dəqiqə, bura gəl. Omo! O da orada məliyi. Dədə, bir dəqiqə ayaq saxla.
Ay dede, dəqiqəsiz bizdən uza. Sənə çatsa baxır yaxşı bizi ya. Dede. Ay dede. Dede. Ay dede. Eyvallah. Xeyr olsaydı burada ne ölümün vardı? Yoksa sen de düşman gülletme. Düş olmasan. Yok. Yok. Ben bir oğlaşlarım. Sakla bunu. Olay bir oldu. Bu vilayette oğlaş da geldi. Gezir dedi. Uçur. Özü de Fransa. Fransa. O mu? O mu? O mu? Nasıl tema bu? Türk'tü de. Türkçeydi. O mu? Üç otel tema. Tepe gol. O mu? Sakla'nın oğlu mu? Geldi. Her bana. Beş bu vilayette boş bir yerlerin sana bak. Beş bu vilayetin boş bir yerlerin hiç ayak kaçmağı aktarma. Beş nefer olsun. Geçesini getirdim, hamısı fıs çıktı. Herkesen bir alacı değilsen. Sen yedi onu. Adam öyle. Birden adam olmadı. Ha, o mu? O mu? Ezeren başına balaşan gözü kime. Teşekkür ederim dede. Balaşan gözü kime? Çok sağ ol. Zulma respekt geldi ha. Balaşan gözü kime. Dede! Bu neydi be? Verdim bana. Sönmüş vatan ocağının tüstüsüdür. Valla. Oy bla. Sönmüş vatan ocağının tüstüsüdür. Bla. Neyine de la? Oy bla. Sönmüş vatan ocağının tüstüsüdür. Valla. Oy bla. Sönmüş vatan ocağının tüstüsüdür. Nasıl kaldırıp böyle oldu? Nasıl kaldırdı koydu ya ölçen? Ölçen üç defa kaldırdı koydu bari. Oy bla! Oy bla! Ama bu ya oturup bence babayla yazdı böyle bu sefer. Kim dedi yani bu adam bu için onu seçip ya 95. yıl. Aynen 95. yılda doğrudan şeydi Orgal. Ey Ayhan çok derebeli yokuydu ha. Ha ha ha. Hiçbir değer yok. Yok, nezaret yok uydu, senzura yok uydu. Nezaret bir de ki Vagif bu filmleri çekip promo festivala gönderip, ya yani Azerbaycan'da yayımlamayıp. Kino tiyatra çıkmayıp bu filmler. Ha, çok sonradan yayımlanır. Hay. Bla. Oy bla. Koşturuyor da öyle tüstülerden. Öyle şeylerden kayafa düşürüyor. Küfürdürüyor da. Hayat devam edir. Bla, ne? Ay bla. Ha, geçti kabareye. Moulin Rouge. Meşhur Moulin Rouge. Cenneti yakın. Hayat devam edilir. Cenneti böyle güzel. Alt yazı bayağı da burada size reklamınız olabilir. Yaz. Meyle bir meyle getirin de Space koyup. Yok yok ya, özü koyup ha. Aaa. Moulin Rouge. Yani ki burada eğlence gelir. Bizimkiler öyle de. Söyledim. Aga Selim Çıldak. Ala bu sahne. Bu sahne bu Selman oğlu Mavis'ten. Bunun da kafiyeleri etsin gınak üzerindeyim. Aa bir sahneni görmüşüm. Azeri milletini satıp gelirsen bizim tek insan olmak istemirsen bizim tek insan olmak istemirsen niye Müslüman olmak istemirsen götür devri överi tablo Müslüman niye Müslüman olmak istemirsen bir sakla meyhane meclisine kadınlar bırakılmıyor kapını bağlayıp geçen bakmak istiyorlar ama geşen. Sebepsiz yere bırakılmıyor da yani geşen. Onlar da beğenir aslında. Bıraksalar girip bakarlar. Kulağa salın.
çok dediler, o vak sünnet olmadı. Azerbaycan olmaz istemedi sen. Çok yani ki huyo verdikleri var. Deli huyo var. Niye Müslüman olmak istemirsen? Şairler hak onu da söz deyip her ne deyir diyenler de düz deyip düş aşağı yavrum seni göz deyip. Bu da helal olmadı işte. Yavva kurban olmak istemirsen. Niye Müslüman olmak istemirsen? Bir bak yine sende olan zillete, ibret ele bizde olan ibrete. Bizi satırsan bilene başka millete, öz özüme heyran olmak istemirsen. Öz özüme heyran olmak istemirsen. Niye Müslüman olmak istemirsen? Kötü devir öyle bir tavrım üzülman. Niye Müslüman? Sette Vagif'ten başka yerleri bir iki nefer tutup da temalı. Ne Yaşar tutabilir o tema. Mesela o heykel çok maraqlı gəlir. O heykel elə bil ki, yani elə bil ki, o apartmanda ən dəxilsiz şeydir o heykel. O heykel məncə fransızın özünə işarədir. O qədər fərqlidir. Məncə bunların hamısı fransızdır. Bu arvad rus deyil, rusca danışır. Nə bilim, psixiatrist dəlidir. Nə bilim, ala o dayı-dayın özü məsələni həll etməyə çalışır. Dayı-day ölüb. Onsuz da psixiatr gəldi də hamısı müalicə eləyibdir. Ya cəmiyyət xəstədir də, cəmiyyət qəribə, qeyri-adi insanlar. Zanoku belə bastı, girişi belə idi. Heç kim özü deyil yani. O bir sən yani, beş parmağın beşi ilə bastı Zvanoku. Yani, onu göstərir ki, bu adam çox qeyri-adi insandır. Normal adam deyil heç biri. Dur, gəl də. Sanırım, hamını yövəl yaz. Gedir, sənə qurban olum. Çıxıb gedir, gedir. Son ümidim sənsən. Dur, gəl də. Əks təqdirdə mən qonşuya müraciət edəcəyəm. Bizim məktəbdə ən ağlımız o idi. Hansı ata? O orkestrda tarirka çalanı deyirsən? O mu? Bizim məktəbdə ən ağlımız o idi. O mu? Heç kimə qarışmazdı. Elə hey düşünür, düşünürdü. İndiyə kimi özünü yuxarılara hazırlayır. Belə cümlələri necə tutub ola? İndiyə kimi özünü yuxarılara hazırlayın. Bu da artist konusu. Nə artıq, nə istəyir. Çünki o özünü yuxarılara hazırlayır. Sənə qurban olun. Salam əleyküm. Hoş gəlmişsən. Hoş gəlmişsən. Hoş gəlmişsən, Vatir əmi oğlu. Nə yaxşı gəldin, gəl keç içəri. Sənə qurban olun, vaxtında gəlmişsən. Hara gedir? Sındır onun ayaklarını, seni kurban alın, sındır onun ayaklarını, geçmez. Söğüş söğüş. He, tüm sakan gelsin. Kakoyosmuş lan sluşin. Ay baba, sen ben eşit. Ekut muamu ofis. Sluşin. Qandalladılar da ölkəyə Fransızı, konkret. Qara rəsim əsəri var özdə deyil. Konkret. Bu arada çox qara bir dənə əsər var. Dərtəmiz, Dədə Valter. Valterz, bu Dədə Valter. Valter əbi. Qıl qoyursun işin oy. Valter əbi, sən bu ailənin aqsaqqalısan. Sən ondan sonra... Ay, aqsaqqalı Valter əbi. ...niyə öz bilgiyyətini danış. Niye ana dilinde danışmıyor? Ben niye hayır? Hala aksakalı Valter'di. Dedi ki ondan sonra şur bu niye öz milliyetini tanı. Ya Vagif konkret. Ya ki çıxartsın kebap pişirək de kölgəsində. Başka variant yoksa. Surreal burada normal olur. Niye gelecek kaynatası? Məni və anasını tanımır. Budur məsələ. Ay bala, niye? Hə, Cahid Zadədir, zor yazıb. Bir səhnə kimi yerdə qandallayıblar, oturub baxırlar. Hə, səhnədədir, bəli. Düzdür.
Aa, Yahudidir, ölkə dostu. Aa, əjdaha san Faik, əjdaha. O belə deyir. Əjdaha. Elə ki olsun belə. Hər şeylə dərdimiz bu olsun. Ay bala. Sən gəl xoşluğundan adam ol. Biz qohumu da. Sivokupemejan. İstəyirsiniz? Qollarımı, istəyirsiniz ayaqlarımı kəsin, istəyirsiniz başımı da kəsin. Mən Azərbaycanlı deyiləm. Beyninə qan dalıram bunlara. Hə. Bu çoxdan belədir. Rəhmət deyərim. Gözünün ağı qarası olan bu uşağı çox istəyirdi. Uşağım elədir, uşağım belədir. Elə hər köşəyin idi ki, dədəsi də bunun sözü ilə oturub dururdu. Hətta kiçik toyunu eləmək istəyəndə yazın buraxmadı. Bir şüvən qopardı ki, gəl görəsə. Bəllim yerin rahatladı, sünnət deyən kimi də belə yerin rahatladı. Gəl görəsə, yazın buraxmadı. Bir şüvən qopardı ki, gəl görəsə. Hər dən rahatladı orada. Tumanın zəhdi orada da. Mənim hiç xəbərim olmayıb. Mənim də. Sonra da dedesi dünyasını değişti. Onda daha başka yolumuz yok. Dede baba üstüne ne vata? Walter abi, siz Allah bir daha onu deneyin. On tojismiş loy. Walter abi, şarkışımı bırakın. Ben bir dakika gelirim. Bir dakika gelirim. Karnım getti onu. Gerçi Reşotka, bugün kesen filmde işlemiştik. Geçenlere geldik yine. Hoşum bu mertebeye hamı kalktı da. Bu Fransa göre hamı geldi da. Yahudi geldi, aşık geldi, meyhanatı geldi, psikiyatr geldi. Ne? Sonra kalkırsan ne? Səfir geldi. Hamı kalktı da o zirveye bu Fransa göre. Fransızda zirvənin içindədir, yani zirviyə qalxıb. Yenə toyçular gəlir. Hmm. Toy Azərbaycan vaxt olan kimi toy. Karantindir deyə yoxdur, vaxt olsun. Oy, bülə. Mübarək. Toy sənəsi var, gülün əzəl. Sağ olun. Başlayın, rayalı qaldıra bilmək. Royalı gələn dəfə. Oy, bülət. Bir royalı qaldıranmadı, digər royalı gələn dəfə. Bilim. Yenə toy olacaq da. Toydan balıq. Bir Yahudi Azərbaycanda elm adamı olur. Yahudi xaricdə elm adamı olur. Azərbaycanda dəllək. Dəllək. Dəmşalar yatır. Yahudi idi ki o. Volter əmi. Bunu altdan sıxar. Bir Yahudi də bir sünnət eləyə bilir. Sünnət toyudur da, sünnət eləyir. Onlar şeylər. Toya çevirirlər. Nəsə olsa işte. Yaxşı. Ya evləndirib toy eləyənmədi, dedi kəsib toy eləyib. Toy olmalıdır yani. Altda. Maladez. Yaxşı, üstdən sıxıb kəsəcək nə olar? Bunda ünə var. Uğraş uğraş danışma gindən iş görməyə gedirik. Of. Hamını gətirdi, bütün nə bizim cəmiyyətdə nə dəyəri var, bütün hamısını tökdü də. Muxtar Maneyev. O qusarlı kimi danışan dəllək rolunda səsi deyil məncə. Muxtar Maneyev. O Abbasovicin ən çox sevdiyi aktyorlardan biridir. Yeşilçam gördüyü kirvəsi kimdir, hə? Yeşilçam transferini oxşuyur. Çoban. Ləzgi. Nəsə yazıb ha orada divarda, ayağınızı nəsə yazıb oldu. Boş şəhmsiz. Öz işinin akademikidir. Çoban. Uf. Benim vatır da. Yox. Buyurun içeri, buyurun. Bunu köy neydi o? Uf.
Uydu. Nehenc diye bu. Of. Normal kamera yani. Taktı şey sakinleştiriciyi taktı. Oy yani. Bülent cüzcü gördün mü nasıl cüzcüde baktı özüne? Baba baba bazı cüzcü temizledi baktı orada özüne. Oy Bülent. Nice tanıdın? Tanıdın. Allah sana can sağlığı versin. Canımız da sana kurbandı. Kurbanın 100 kağız olsun. Benim gözüm üstte. Bütün bizim tayfamızı sen serman edemezsen buyur içeri. Day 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 penis görmeyden değişibi. Bizi sevinir gibi bir tane kesecek. Kesti bile. Dahram görsük. Fransa hücumu getdi ahuzarı. Bütün değerleri ondan o 2 santim deriyle kurtardı seni. Yok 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 dedim. Gözüme sokmak isteyeyim. Deyi. Bu neyi? Gözüme. Sağ olun ben size. Yaş. Sakit ol. Sağ ol. Sakit ol da. Söğüş söğüş. Uğraş uğraş danışma. Seni elindice kişiledim ki. Çok sağ ol. Allah senden razı olsun. Bizim bütün tayfanı sen kişilemsen. Ben min birini kesmişim. Bir... Nini lan? Bizim bütün tayfanı sen kişilemsen. Bıla. Bütün tayfanı sen kişilemsen. Ben min birini kesmişim. Bir kişi şikayet edemeyip. Bir budu kışkıran uğraş. Çok sağ olun. Şimdi bu yürüyüşe ayağa durabilir. 3 günden sonra. 3 günden sonra? Özür yuvaş yuvaş kaçacak. Hep yok be. Onu da döselik. Yuvaş yuvaş. Allah sizden razı olsun. Çok sağ olun. Sardım da nişte de sürün. Buyurun. Vagif'in de nagaraya zayıf yeri de çıkan kuvvet nagaraya vurdurur da çıkan onun sesi gelsin. Ölmedi de komşum bu. Durdu diye hayat devam ediyor ya. Ölmedi işte. Bunun hareketleri zordu. He. O 4 köşe oldu, o eve sığmaz o. Burada böyle girmeliydi. Valla süzdü. Oy. Psycho'dur. Yine ağlıyor. Heee. Toy ya sergi yoktu. Ağlamağa da hana aktarı. Yani bazı anılar hiç vaxt hoşbaxt olmur. Hele ana obrazı deyilen bir şey vardı. Öyle bir ki ona girmelidir. O her daim ağlamalıdır. En yakşı şey olsa bile o ağlamalıdır. Bizde en çok tapılan fanın növü məhz bu qara ilə sarıdır. Hı, bəli. Ağdan biraz daha lazımdır belə. Bəli. O da psixdir ama başqa cür daha maraqlıdır. Daha Avrupa'yı psixdir. Hı, yola gedən psixdir. Ders deyir ha bu. Ne deyir? Kestiler şu Azerbaycanlı oldu. Ne milletime deyir? Kurban olum ayana. Hayda. Özde onu ters deyir. Dehşet Burak. Ha konuşu. Konuşu bu da. Selam aleyküm. Sağ ol konuşu. Oynadır.
Bizi kınayan atasına lanet. Atova lanet, bizi kınayan. Bu şeydi ya, o sahne değil bu Kefli İskender'in. Mescid sahne. Uydu. Haa? Fransız. Realizasyon. Beyindes. Son redaktörüz. Konzihilir. Kefli İskender'in yerden. Ha olabilir. Kefli İskender'e yakışıydı da. Avritori. Fransız. Kefli İskender'e göndermedi. Çünkü bu sahneye okşuyor. Orada çıkır da namaz kılırlar zaman. Azerbaycan kinosunun 79. il dönümüne hasr oldu. Of. Hesrelediği milletin... Ya bu burası öyle kinoydu ki, yani burada doğrudan da çok bir kommentimize ihtiyacı yok idi. Adam çok sade, bence yani ki en sade dilinle ele... Fransızca dil yazıp titri. Ele metafor titri işte. Fransızca yazıp, ay bile doğrudan, ecda ben de çok anladıyorsa, orası da fikir vermedi. Bura olayla alakası var bu Kefli İskender'le. Çünkü bu şey şekli yani... Bu, bura, bu şey, buranı... Ha, qəm pəncərəsindən çıxır. O ola bilər. Çünki fransızın özü zaten ona göndərmədi. Bizim şeydəki cəmiyyətimizdəki ilk fransız Kefli İskəndərdi. Fransızca yazıb. Dəyiş alağa va. Sinem ala plaj. Aynı anniversary. Nə anniversary sözün başa düşdüm. Film sözünü. Kampagne de film. Vagim Mustafaev et Olktay et... Aynen, başlayanda Azerbaycanca başladı, kurtaranda Fransızca. Değişet. Ecdasız uşaqlar. Ecdasız. Yani sizle böyle vaxt geçirdim, et çok mühteşemdi. Değişet lezzet edildi. Aynen, aynen. Bunu yine eləyəcəyik. Her beşinci gün bir tane filmdir. Bəli. Sıxırıq. Mən burası ağız açıq izlədim. Fransız, Vagim Mustafa evin Fransız filmi. Bəli, Elçin Cooper dostumuz buradadırsa bizi host eləsin və biz dostlarımızla sağollaşaq. Möhtəşəmsiz, konkret cəng-cüng vanlasıydı, aynən. Sevirik sizi. Bu modda gedirəm yemək pişirməyə. Möhtəşəm ki. Aa, orada Abbas Əlinin sabah o şeyə qulaq asarıq. Yaddan çıxdı o. Mütləq, mütləq, mütləq qulaq asacaq. Mütləq qulaq asacaq. Mutlaka. Ürəklər, mən də sizə ürək atım. Ürəklər. Deyir yetim elə bilir, heç kəs bəyənmir onu. Biz sevirik, Vaqifi. Bəyənməyinə kəlimə. Sevirik. Nə bundan? Pis os valınasın. Mikrofonu da ümit edeyim.